Sentyabrın 23-də cənub bölgələrində bir ar yarpaq səthinə nə qədər günəş enerjisi düşər? Sentyabrın 23-də gecə və gündüz bərabərləşir. Yəni 12 saat gün uzunluğunda fotosintez proses gedir. 12 saati vururam 17.6-ya. Bu eləyir 211.2 kilojoul enerji. Bir ar yarpaq səthi isə 10 metr enidir, 10 metr uzunudur. Bu olacaq 100 kvadrat metr. 211.2-ni 100-ə vuracam. 211 və yaşıl bitkilər üzərinə düşən günəş enerjisini yalnız 1%-dən istifadə edəcək. Bunu da 100 dəfə artıracam və sizin cavabınız belə olacaq.